Məşhur bir brendi, motosiklet brendidir. Və klub üzvləri Azərbaycandan çıxıblar motosiklarla birbaşa gedirlər Avropaya. Xorvatiyaya çatmalılar. Son nöqtə Xorvatiyadır. Və Xorvatiyada Azərbaycanı tanıtmaq üçün Azərbaycanın bu bikerləri, Harley Davidson istifadə edən motosikletçiləri çox gözəl bir proqramda hazırlar. Bu 100%. Deməli, Türkiyədən keçiblər, Gürcistandan keçiblər. Və ondan sonra hələ artıq Xorvatiya inşallah, artıq Serbiyadadılar. Və Serbiyadan keçib birazdan Xorvatiya. Ən əsası Bulgaristan'a keçiblər və ən əsası nəhayət Xorvatiya gəlib çatanda İstanbulda da olublar. İstanbulda da Azərbaycanı tanıdıblar. Təqribən təzə verir ki 10.000 kilometrlik yürüşdür. Yağışa düşüblər, təzə verir ki motosiklə gedirsən, müəyyən problemlər rastlaşırlar. Amma heç nəyə fikir vermədən uşaqlar gedirlər Azərbaycanlılar. Fərqi yoxdur. Bak görürsün burada bizim bikerlərimiz Türk polis təyinə bir yerdə şəkillər də çəkdiriblər. Vahid Mustafayev də görürsün bak orada. Hamısı bir yerdədir və hamılıqla bir yerdə Azərbaycanı tanıtmaq üçün belə çox gözəl variantdan istifadə edirlər. İnşallah. Və milli qurtuluş münasibəti ilə İstanbulda olanda Azərbaycanın bikerləri Heydər Əliyevin abidəsi qarşısında da gəliblər və orada gül dəstələri də qoyublar. Var, gördüyünüz kimi, burada da bu videolarımız var. Bütün bunların hamısı YouTube-dan da görə bilərsiniz, aynı Express saytından da görə bilərsiniz və hələ də davam edir. Hər bir yerdə də bizim o bikerlərimiz keçəndə Azərbaycan bayraqları ilə gedirlər. Və hər dəfə də hansı ölkəyə girirlər, hansı şəhərləri keçirlərsə, hər dəfə yeni videolar, şəkillər qoyurlar ki, bunların hər birinə baxmaq istəyirsə, problem yoxdur. Və ən pisi də nədir ki? Dərd orasındadır ki, deməli, vəziyyət nə edədir? Çox güclü yağışa düşüblər. Çox güclü yağışa düşüblər və həmin o yağışa təsəvvür edin ki, o motosikletlə düşəndə artıq bu nə boyda problem yaradır da. Və həmin o problemdən də çıxmaq üçün, bax görürsünüz, bax bizim bu. Hələ heç axşam 4, burada saat 4-dür cəmsi. Görün, hava necə qaraldı birdən-birə, yağış birdən dağıtmağa başladı bizi. Çürüləcək dünyanın. Bak gördüyümüz gibi, o, həmin o yağışda belə ne cür mümkün idi o hərəkət edəm gibi. Ama gördüyümüz gibi de baba super belə görüntülər. Bak bütün bak bizim motosikletlerin arkasında, hamısının arkasında Azərbaycan bayraqlarıdır. Ve belli məsələ ki, bak bu klub ölkənin hansı ölkədən keçirsə keçsin. Bak bizim bayraqlarımızı görəndə dərhal hamı diyanır baxır da ki, vəziyyət nə yerdədir. Ve hal-hazırda Serbiya ilə bağlı vəziyyət nə yerdədir. Artıq Serbiyadadılar və Serbiyada olan halda Xorvatiyada keçirilən festivalda iştirak eləmədilər. Söhbətlə gəlir. Xorvatiyada məhz Harley Davidson festivalı keçirilir. Təsəvvür edin ki, bütün dünyanın bikerləri, Harley Davidson sürənləri gəlirlər ora və hamı bir-birini başlayır tanımağa. Və ilk dəfədir ki, Azərbaycanlı bikerlər də, motosikl sürənlər də gediblər ora. Amerika, İngiltərə, Rusiya, nə bilim, nə qədər ölkə var da, Türkiyə, hər bir yerdən də bu bikerlər gələndə baxırsan Azərbaycan bayrağını göstərsən belə. Bunun ləzzəti tamamı başqadır. Bu məqsəd nədir? Ən əsası odur ki, Vahid Mustafa özü buna aydınlığı gətirir və həmin o aydınlığı gətiriləndə artıq bax qulaq asmaq olar ki, söhbətinə gedir. Vahid mənim özü tam məsələnin nə yerdə olduğunu başa sala bilər. Azərbaycanımızı Avropaya başqa cür tanıtdıraq, yəni moto yürüyüş şəklində. Eyni zamanda Heydər Əliyev fonduna təşəkkürümü bildirmək istəyirəm ki, bizi lazım olan materiallarla, kitablarla, broşurlarla təmin ediblər və onları da biz orada görüşlərimiz zamanı Avropalılara təqdim edəcəyik. Biz ümumiyyətlə bax belə, məsələyə gələndə bütün Avropada Azərbaycanı bax beləcə də tanıtmaq mümkündür. Mərkəzində təntənəli şəkildə qeyd eləyək. Bütün hazırlıqlar yekunlaşandan sonra yürüş bayraq meydanından start. Ondan sonra. Artıq bizim uşaqlarımız Bakıdan çıxan məqam idi ki, onları yadınıza saldıq. Bir sözlə, Azərbaycanı belə tanıtmaq lazımdır. Düzdür, Bakir, dünya Bakirə nə bilir, amma Azərbaycan haradır, nədir. Amma məhz gəlib görəndə ki, onların özlərinin xüsusi qardaşlığı var axı. O motosikletçilərin özü xüsusi qardaşlığı var. Əgər kimsə Harley Davidson'dan, haradasa başqa bir Harley Davidson sürəni gördüsə, vəssalam, bu bunun qardaşıdır. Həqiqətən. Və təsəvvürün ki, istənilən ölkədən gəlir Azərbaycan, Harley Davidson sürənlərini, bikerlərini görür, haa can qardaş, haradasan Azərbaycan. Azərbaycan hara filan yer, qonaq çağırır, gəl. Tamam başqa ləzzətdir bu. Bunun ləzzəti tamam başqadır və bu çox gözəl bir aksiyada əslində qalsa və mütləq bu barədə, bu yürüyüşün geçişatı barədə daim sizə məlumat verəcək ki, vəziyyət nə yerdədir. Hər dəfə bizim bikerlər hansı ölkədən keçirlər, nə cür keçirlər, kimlərlə nə cür rastlaşırlar. Ümumiyyətlə, bu barədə çox maraqlı hadisə başlayacaq. İnşallah qayıdıb gəlsinlər Bakıya. Bakıya gələndən sonra çox gözəl bir xəbərlərimiz olacaq. Bu günlərim artıq Xorvatiya inşallah çatmalıdır. Və artıq burada görürsünüz ki, bizim bikerlər başqa bir Harley Davidson dükanına giriblər. Baxırlar orada vəziyyət nə yerdədir, necədir.
Ama yani birbirini orada mağlada, orada başka gruplar kim diyor. Burada kardeşlik tamam başka bir şeydi. Neyse. Çeşitli reklamlara. Reklamlardan sonra ise haberlere bakabiliriz.